Oh, hogy nyéredin, állj be, hogy itt van, hogy bejött állt, állj be, Yani 29'u seher seher o Ermeni keşfet diyesi grubu bizim serhedimizi keçmek isteyende posta olan da oğlum onlarla dövüş baş verip ve bu dövüşte o bir zabitlerini iki askerini katli etirip bunları təqib edildi. Özü de orada şehit oldu. Çok mehriban, koçak bir oğlan idi. Mektebi de yaxşı kıymetlerini, ela kıymetlerini bitirip Sarıoyunun Həzre kendinde sonra öz başı ilə, yəni öz savadı ilə o Azərbaycan Texnika Universitetinə qəbul olundu. O oxuyurdu, mən də işləyirdim. Yana-yana qalırıq, dili bilmirik. Yana-yana qalırıq. Mənim qardaşım onlar yetimçilikdə böyütmüş. Ata yetim qalmış, dəndə yana ikinci dəvə yetim qoydun ata. Ay bana, 6 yaşında yetim qalmış. O insan girin de işim de attı. Ailəsini qoydu, kənddə bura gəldi ki, o oxusun. Beləm sizə çox çətin danışmaq, indiki halda. Ancaq... siz də getmişdiniz and içmə mərasimi olanda. Necə biriydi içiniz? Bir ana kimi onun necə... Lap yaxşı, lap yaxşı, savadlı, yaxşı, tərbiyəli uşaq idi. Mən 28-i danışmışdım, onun yarısı belə axşam. Hər şey yaxşıdır. Yəni, qardaş kimi, yəni, aramızda sir yox idi. Belə qardaş necə olur, elə. Nə qədər qalmışdı qartmanınız? 6 ay. 6 ay, gedib 6 ay qalmışdı. İndi